Avropa Komissiyasının prezidenti Ursula von der Leyen koronavirusla mübarizədə lazımi dəstək verilmədiyinə görə İtaliyadan üzr istəyib. Qalanews.com saytı xəbər verir ki, Ursula von der Leyen mətbuat üçün yazdığı məqalədə İtaliyaya dəstək göstərilmədiyini etiraf edib. Almaniyalı siyasətçi vurğulayıb ki, pandemiyaya yalnız üzv ölkələr birlikdə qalib gələ bilərlər. İtaliyaya qarşı münasibət doğru deyildi və bu edilməməli idi, amma bu gün Avropa İtaliyanın yanındadır, deyə Avropa Komissiyasının prezidenti bildirib. Qeyd edək ki, koronavirus pandemiyası səbəbilə çoxsaylı insan tələfatı ilə üzləşən İtaliya Avropa İttifaqını onlara kömək etməməkdə günahlandırmışdı. Hətta Lig partiyası ölkənin Avropa İttifaqından çıxmasını gündəmə gətirmişdi.